Gəncə şəhəri Kəpəz rayonu ərazisində pandemiya ilə mübarizə qaydalarına zidd olaraq gizli şəkildə fəaliyyət göstərən kafe aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə şəhər regional qrupundan verilən məlumata görə obyektin sahibi Elmar Tanrıverdiyevlə yanaşı 12 nəfər müştəri də saxlanılaraq Kəpəz rayon polis idarəsinə gətirilərək barələrində qanuna müvafiq tədbir görülüb. Bundan başqa kafenin müştərisi Ələkbər Hüseynovun üzərindən 3,7 qram tiryak aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir.